Ona əsəbləşmək olmaz. Güclə nəfəs alır. Özü bu barədə heç bir şey demək istəmir. Bu sözləri Son Xəbər AZA açıqlamasında xalq artisti Rafael Dadaşovun qızı müğənni Səidə Dadaşova deyib. O, həmçinin hazırda atasının ev şəraitində müalicə aldığını bildirib. Atam hazırda evdə müalicə olunur. Yeni ildə nəvələrinin, balalarının yanında olsun deyə evə gəlib. Artıq xəstəxanadan qayıtmasını tələb edirlər. Müalicəsi gedir, nəzarətdədir. Qeyd edək ki, dekabrın 2-sində axşam saatlarında Mərkəzi Neftçilər Xəstəxanasına ürəyin işemik xəstəliyi infarktından sonrakı kardiosklerozis və ağciyərinin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə yerləşdirilib. Daha sonra Azərbaycan birinci vitse prezidenti Mehriban Əliyevə xalq artisti Akademik Milli Dram Teatrının aktyoru Rafael Dadaşovun müalicəsini öz üzərinə götürüb. Belə ki, xalq artisti Rafael Dadaşov Bona Dia Internatinal Hospitalına yerləşdirilib və hazırda müalicəsi həmin xəstəxanada davam edir.